Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammad va ali Muhammad. Sagadin Fiqh və Hüquq mərkəzi tərəfindən siz salamlayırıq və eyni zamanda Muharram və Safar ayının gəlişi münasibəti ilə başda mövlamız ağamız İmam Zaman ağa olmaqla bütün Əhlibeyt aşiqilərinə başsalıq arz edirik. Elə bu münasibətlə də e, bəzi sualları cavablandırmaq istəyirik. Sual edirlər ki, Aşura günü bəzi məntəqələrdə Aşura günü zöhr namazını xüsusi olaraq cemaatla qılırlar. Hətta bəzi vaxtlar bu küçələrdə də qılırlar. Və bunun da səbəbi budur ki, İmam Hüseyn əleyhissalamın axırıncı namazını xatırlatsınlar. Cemaatın bu işinin şərən hökmü nədir? Hər bir halda cemaat namazının qılmaq təhkid olunmuş müstəhablarındandır. Aşura gündəki cemaatin çoxluğu, Aşura gündəki cemaat gəlir Əzəməzli stərzəvə cemaatin çoxluğu çoxluğu bu müstəhablinin savabını daha da artırır. Və eyni zamanda əgər Əzan məzərsəyə zöhr əzanına qədər davam eləsə, yaxşı olar ki, birinci zöhr namazı qılınsın, ondan sonra əzan məzərsəsi davam eləsin. Hər bir halda İmam Hüseyn əleyhissəlamı xatırladan hər bir işin savabı vardır. Digər sualımız bundan ibarətdir ki, Aşura günündə Ə cümə axşamlarında, ərefə günlərində, ərbəində İmam Hüseynə (ə.s.)-i ziyarət etməyin savabı böyükdür. Acəb bir nəfər bu günlərdə eee yetişməsə Kərbəlaya, onda nə etməlidir? Həmin günlərin savabını əldə edir ya yox? Hər bir halda İmam Hüseynə (ə.s.)-in ziyarət etməyin savabı böyükdür amma bir nəfər çə aşura günü İmam Hüseyn əleyhissəlamın ziyarətinə yetişmirsə, Ərbəində yetişmirsə, Ərefə gündə yetişmirsə, həmin günün savabını əldə eləmir amma amma İmam Hüseyn əleyhissalamın ziyarətinin savabını əldə edir. Xüsusi olaraq da bir nəfər Ərbəyində əgər Nəzəftən Cərvəriyə doğru piyada yol gedirsə, o piyada yol getməyin ə, özünün ayrıza bir savabı vardır ki, hətta Ərbəyin günü İmam Cərvəliyə yetişməsə də belə o ə e, yürüşün savabını əldə edir. Assalamu alaykum və rahmetullah və bərəkət.